Avropanın ya qazı çox olub, ya da qaza gəlib deyəsən. Axır vaxtlar boruları qaz buraxır. Üstlərindən qaz iyi gəlir. Qazdan zəhərləndikləri üçün sayıqlayırlar. Qazını alsaq, qışda ocağımıza yığışa bilməyəcəklər. Qərb özünü qəribə aparır. Biz qaz vurub qazan doldurmuruq. Qaz verib, qazanıb, qazandırırıq. Qazanmaq üçün layiq olmaq lazımdır. Bakı Analitik efirdədir. Studiyada mənəm. Sıravi İsmail Yaşaroğlu. Qonaqlarımız parlamentin deputatı Fəzal Yağmalı. Fəzal Yağmalı, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Və hərbi ekspert, ehtiyatda olan polkovnik Şair Ramaldam. Şair Ramaldam, xoş gəlmişsiniz. Sağ olun. Fəzal Yağmalı, Granada görüşü qüvvəsini itirdi və Azərbaycan Türkiyənin orada iştirak səbəbini argument kimi göstərərək iştirak etmədiyi üçün qatılmadı. Ancaq Azərbaycan heç qatılmağına ehtiyac da qalmadı. Çünki Azərbaycanın iştirakı olmadan Ermənistan özü bizim ərazi bütövlüyümüzü tanıyan həmin o sənədi imzaladı. Nə əcəb Azərbaycanın iştirakı olmadan Paşinyan öz havadarları ilə olduqları həmin o toplantıda belə bir qərara gəldi. Əslində bu Fransanın Azərbaycana qarşı yeni bir riyakar düşmənçilik mövqeyini ifadə edən yanaşmasıydı. Bəli. Və Fransa təkcə öz tərəfindən deyil, eyni zamanda ən müxtəlif üsullarla çalışır ki, Almaniyada Azərbaycana qarşı qərəzli münasibətdə onun yanında yer alsın. Ancaq bu görüşdə bəlli olduğu kimi buna ayrıla bilmədi. Və görüşün sonunda Almaniyanın kansleri cənab prezidentə zəng vurdu. Onunla Azərbaycanın dövlət maraqlarına tamamilə cavab verən fikir mübadiləsi apardı. Azərbaycan ərazi bütövlüyünü tanıdı və s. Və Fransa da öz məqsədindən ayrıla bilmədi. Niyyət əlbəttə Azərbaycanı dörd deməli beşlik səviyyəsində mi, ya hansısa bir formadasa Azərbaycanı təkləmək, yəni daha doğrusu Avropa İttifaqı, Charles Michel Macron'un özünün vaxtıyla təqdim etmiş olduğu şəxsdir. Baxmayaraq ki, özünü fərqli aparır. Macron, Scholz və deməli Paşinyan. Dörtlük və ölkə prezidenti tək. Mən tamamilə əminəm ki, əgər ölkə prezidenti getsəydi, onların dördünü də büküb yığıb bir çərçivənin içərisində karat bulaya biləcək. Özünün yüksək diplomatik məharəti və bacarığı ilə, cəsarəti ilə, qətiyyəti ilə. Ancaq burada başqa bir gediş oldu. Bu ilk növbədə cənab prezidentin Türkiyəni bu formata cəlb etməklə əslində mənim gəldiyim nəticəyə görə onlara göstərdi ki, artıq siz kənardasınız. Bugün bu proseslərdə, yəni artıq Azərbaycanın antiterror deməli, tədbirlərindən sonra prinsip etibarilə Azərbaycan özünün suverenliyini təmin etdi və Avropa İttifaqının da bu baxımdan imkanları xeyli dərəcədə məhdudlaşdı, çünki Azərbaycanın başta diqqəti buna görəmişdi. Nəticə etibarilə indiki situasiya və bundan sonra Qafqaz evində onların yad olduğunu önə çəkərək bu regionda Türkiyənin həll edici nüfus sahibi olduğunu diqqətə çatdırdı. Yəni, Türkiyəsi mümkün deyil. Və Türkiyəsiz Azərbaycan heç bir danışlara bundan sonra getmə niyyətində deyil. Bu cür mesajlarını verdi və getməmənin eyni zamanda faktik olaraq özünün diplomatik qələbəsi ilə və əmin idi ki, o getməsə də nəticə itibarilə Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanıyacaq. O 86,6 min kvadrat kilometri bir daha ifadə edəcək və beləliklə... Və bu səfər kağız üzərində. Və bu dəfə bəli, onu imzatacaq. Və beləliklə həm də bu imzadan Avropa İttifaqının da Fransa və Almaniyanın da imzaları olacaq. Çünki cənab prezident indiyə qədər aparmış olduğu bütün siyasətin mahiyyətində batmış olduğu addımlarda buna addım-addım gəlməkdəydi. Mən bir argumenti gətirib fikrimi yekunlaşmaq istəyirəm. Əslində, cənab prezident 3 illik aparmış olduğu gərgin mübarizə
müstəvisində, həmi döyüşlərdə aktiv müharibə deməli zamanında və onun eyni zamanda bu 44 günün müharibədə həm də gərgin diplomatik və informasiya müharibəsində bir mənalı şəkildə qalib gəldi. Cənab İlham Əliyev təkcə Ermənistana deyil, Ermənistanla bərabər onun arxasında duran bütün qüvvələ qarşı mübarizə apardı və qalib çıxdı. Çünki Ermənistan tək deyildi. Bəli, havadarlar var idi. Ermənistan kifayət qədər beynəlxalq səviyyədə müdafiə olunurdu. Həmi informatik baxımından, həmi diplomatik baxımından, həm də təbii ki, silah-sursat da ki, öz yerində gəlirdi. Və beləliklə, İlham Əliyev əslində 44 günlük müharibədə Ermənistana, dünya erməniliyinə, dünya erməni lobbisinə və erməninin arxasında duran böyük xristiyan qurumuna qalib gəldi. Və buradan çıxarılan nəticə ondan ibarətdir ki, deməli, 44 günlük müharibədə İlham Əliyevin bu cür qələbəsi onu ümumdünya səviyyəsində, lider səviyyəsində qaldırdı. Və beləliklə, buna sökənərək, sonraki illərdə də, yəni 3 ilin ərzində 60 olduğu addımlarla, 60 olduğu çox ciddi qətiyyətli hərəkətlərlə, deməli, Birləşmiş Millətlər Təşkilatının Tərkəzi Şurasında bir neçə dəfə Fransanın qaldırmış olduğu məsələlərdə onun çox biabırçı vəziyyə düşməklə, Ədalət Məhkəməsində Azərbaycanın qalib gəlməsinə və digər platformalarda Azərbaycanın qalib gəlməsi faktiki olaraq Fransanın və Ermənistanın onları müdafiə edən qüvvələri təhsil etmişdi və Cənab Prezident bilirdi ki, nəticə itibarilə Paşinyan Azərbaycanın ərazi bütövlüyünün tanınmasına imza atacaq və orada bunu bəyan edəcək. Ən azı ona görə yox ki, Azərbaycana bunun xüsusi münasibəti var, yaxşı münasibəti. Ona görə ki, Ermənistanı xilas etmək üçün. Cənab Polkovnik, ərazilərimizdə Rusiya sülh məramlarına məxsus postlar ləğv edilir. Nə deməkdir bu? O postların müəyyən təyinatı var idi, ehtiyacı var idi, məqsəd var idi. Artıq yeni reallıqdır. Hal-hazırda onların, mən bu sadaladığım faktorları yoxdur heç biri. Təbii ki, yəni postun da orada olmaması, yəni bu məntiqə, belə deyək, məntiq üstündə qurulan bir şeydir. Çünki post nəyə görəsə fəaliyyət göstərməlidir. Və hal-hazırda əgər orada yəni artıq Azərbaycan dövləti antiterror tədbirlərindən sonra yeni reallıq yaranıb və oraya yeni reallıq da artıq o postların orada faydasız olmasını göstərir. Və ona görə də onlar oradan ləğv olunub. Ancaq ki, ola bilsin ki, onlar hansısa təhlükəsizlik tədbirləri, məsələləri Azərbaycan müvafiq qurumlarla birgə patrul aparırlar və s. və ilahi. Və onların faydası daha çox bu istiqamətdə yəni daha çox lazım olduğundan, yəni onlar orada ləğv olunur və digər funksiyaları yerinə yetirmək üçün cəlb olunurlar. Və mən deyərdim ki, prinsip cəhətdən Azərbaycan devləti ilk gündən göstərir ki, yəni fərqli bir yanaşma göstərdi. Ola bilsin ki, ermənilər də orada olan o qədər onların beynini doldurmuşdular Azərbaycanın, Azərbaycanla o qədər onları belə deyək ki, müəyyən bir məsələlərdə təhlükə və s. və ilahi qorxu içində idilər. Ancaq reallıqda tam başqa şey gördülər. İstər Laçın dəhli, orada o keçid Laçın məntəqəsində, yolunda, bəli, istər keçid məntəqəsində, istər demək olar ki, bizim orada olan polis və digər daxili qoşunlar və ordunun nümayəndələri orada olan, heç kimi kəsmirlər, heç kimi vurmurlar, heç kimi döymürlər, qoruyurlar. Hətta orada yanğın da baş verdi. Yəni, bizim Fövqəlavə Hallar Nazirliyin orada nümayəndələri. Digər tərəfdən bizim tibbi işçilərimiz, təbibin orada fəaliyyəti və artıq bunlar hamısı oradakı ermənilərə göstərdi ki, onları qorxudanlar
Yani burada korkmak lazımdır, burada sevinmek lazımdır ki, onlar o əsirlikdən, belə deyək, girovluqdan qurtarıblar və indi bu saat doğrudan da güclü bir devletin konstitusiyasına öz belə deyək, təhlükəsizlik baxımından himaye altında alınır və digər vətəndaşları kimi azad yaşaya biləcəklər Azərbaycanda. Və biz bura gələnə kimi də bu haqda danışırdıq. Artıq əgər birinci günü 1-2 gün 5, 10, 15 idisə artıq indi bu saat o rəqəm gəlib 100-ə çatıb. Niyə çatıb? Ona görə ki, artıq orada olan ermənilər başa düşürlər. Və mən sizə inandırım. İndi bu saat çoxları oradan gediblər. Qayıdacaqlar. İndi oradan bu vəziyyəti görəndə, bunların şəraiti görəndə, bunlara olan münasibəti görəndə, indi oradan dala qayıtmaq istəyənlərin sayı çox olacaq. Onda da Azərbaycan dövləti öz qərarını qəbul edəcək bunlarla bağlı. Fəzal müəllim, sülh məramlarından danışdıq, amma təkcə biz danışmırıq. Həm də günorta, yəqin ki, Vladimir Putinin Valdaydakı çıxışı orada həm bu ümumi gedən regiondakı proseslərə şərhi münasibəti, həm də sülh məramlıların fəaliyyəti ilə bağlı dediyi fikirlər barədə məlumatlısınız. Rusiyanın, rəsmi Kremlin, Vladimir Putinin məsələlərə münasibətinin məhz bu formada sərgilənməsinin səbəbi nədir? Və Rusiya Federasiyasının ölkə rəhbəri qeyd edir ki, sülh məramlıların oradakı fəaliyyəti atəşkəsə nəzarət etməyidir. Artıq onların orada heç bir hüquqları qalmayıb. Həmçinin Azərbaycan ərazi bütövlüyünün təmin olunması ilə bağlı fikirlər səsləndirdi. Nə baş verdi, nə dəyişdi bölgədə? Əslində, Vladimir Putin reallığa sökənərək öz fikirlərini ifadə edir. Yəni, bu reallığı da yaradan cənab prezident və bizim qərim məsələ qüvələrimiz oldu. Azərbaycan xalqın iradəsini sökənən cənab prezident sona qədər torpaqlarımızın azad edilməsi qətiyyətini nümayiş etdirdi. Və hətta indi məlumatlar da gedir ki, müharibənin gedişində bir neçə dəfə Rusiya tərəfindən müharibənin dayandırılması ilə bağlı cəhətlər olubdur. Lakin o zaman da müharibənin gedişində də cənab prezident xatırlayırsınızsa, xalqımıza müraciətdə göstərdi ki, bəsdirin telefondan danışdınız, bəsdirin mənə bu qədər xahiş etdiniz, bəsdirin. Mən onda dayanaram ki, Ermənistan silahlı qüvvələri yazılı şəkildə imza ilə ölkəmizin tərk etməsinin cədvəlini ortalığa qoysun. Ondan sonra mən müharibəni dayandıra bilərəm. Hətta Şuşa əməliyyatına qədər Putinin və Rusiyanın özü müharibənin dayandırılması niyyətində olub. Sadəcə cənab prezident buna getməyib. Bir mənalı getməyib. Bizim də şərtlərimiz var idi. Və bizim şərtlərimiz də vardı ki, müharibə sona qədər getməlidir. İndi Xankəndə niyə getmədi? Mənə belə gəlir ki, cənab prezidentin çox ağlı gediş oldu. Həmin dövrdə, qızın zaman kəsiyində, indi Şahir müəllim hərbiçi kim bilir ki, o qızan ermənilərlə döyüş prosesində öz dostlarını itirən bizim zabitlərimiz, əsgərlərimiz orada artıq baxmayacaq ki, burada mülki insandır və ya mülki insan deyil. Xankəndin özü çox böyük qırğınlar. Özləri elə eləyə bilərdi, təxribat xarakterdir. O da qırğınlar ola bilərdi, yəni bunu bilək. Və çox doğru, çox ağırlı, çox müdrik bir addım oldu ki, orada Rusiyanın mövqeyindən Azərbaycanın mövqeyi üstə düşdü, uduş nə oldu? Uduş oldu ki, cənab prezident həmin bəyanatın imzalanmasında 3 rayonun, yəni Ağdamın, Kəlbəcərin və Laçının döyüşsüz təslim bir olmasını... Bir güllə belə atılmadan. Dəyişdim, bir şəhid vermədən təslim olmasını deməli, həmin bəyanatı saldıra bildi. Bu bizim çox böyük qələbə idi. Təbii ki. Həqiqətən. Böyük qələbə idi. Bu coğrafi reliefdə döyüşlərdə nə qədər şəhidlərimiz ola bilərdi? Əslində, Rusiya istəyir görə sülh məramı daxil etsin, özünün bir əvvələn strateji maraqları var idi. Geopolitik maraqları baxımdan. Həm də özü istəyirdi ki, bir sülhpərvər dövlət kimi təqdim etmək niyyətində idi. Və təbii ki, maraqları da var idi. Bu maraqları da deməli, reallaşdırmaq üçün hətta Naxçıvan sərhədində Rusiya məxsulun bir helikopter də vuruldu. Bunu vuran Rusların özü idi. Biz deyildik. Yəni, artıq orada biz Xankəndə müharibəni dayandırmasaydıq, Rusiya Naxçıvan tərəfdən ikinci əfənasa bilərdi. Bu təhlükə var idi. Ona görə cənab prezident çox müdrik addım atdı və razılaşdı, bəyanata imza atdı və beləliklə sülh məramlar gəldi. İndi bunların hamısı Putinə bəlli idi.
Putin Azərbaycanı sevərək bu addımlar atmadı. Putin sadəcə olaraq özü də etiraf etdiyi kimi ermənilərlə dəfələrlə söhbət eləyəndə 5 rayonun verilib, 2 rayonun saxlanılmasını önə çəkmək əslində özünün məqsədlərini ortalığa qoydu. Məqsəd də nə idi? Azərbaycanın ən mühüm strateji rayonlarını, Laçını və Kəlbəcər ermənilərdə qalır. Laçınla Qarabağ ermənilərin yaşadığı yer birbaşa quru yolla təmin edilir, həm Kəlbəcərdən, həm Laçınla. Və beləliklə Azərbaycanın suverenliyi ciddi təhlükə qarşısında qalır. Bu bizim marağımızda olan məsələ deyildi. Amerika ki, Putin bunu deyirdi. Azərbaycan buna razı olmadı. Danışığa gedirdi. O tərəfdə deyirdi ki, yox, biz döyüşəcəyik, vuruşacaq. Və Azərbaycan yeni reallıq yaratdı. Dediyimiz ki, 44 günün müharibədə. Və Putinin də gözləmədiyi, dünyanın heç bir dövlətinin və dövlət başçısının gözləmədiyi möhtəşəm bir qələbə əldə olundu. Heç kim gözləmirdi. Və dünyanın heç bir lideri cənab prezident qədər qətiyyətli, qətiyyətli müzəffər sərkərdə mahir diplomat kimi onun bu dərəcə bacarını gözləmirdilər. Əslində, cənab prezident 44 günün müharibədə həmin müzəffər sərkərdə kimi bunu şair müəllim təbii kəbis kimi daha yaxşı bilər. Həm də diplomat kimi. Həm də informasiya müharibəsində çox böyük cəsarətlə, argumentlə, faktla, rus dilində, ingilis dilində, təbii ki, türk dilində də, öz qardaş ölkəmin dilində də dalbadal, qətiyyətli, argumentli, zərrə qədər fikrini yayındırmadan fikirlərini söylüyordu, müsahibələrini verirdi və onları təqsis edirdi. Və beləliklə Putin də bunu görürdü və Putin nəticə itibariyle söz məramları oraya yerləşirdi. Ancaq Putin güman eləmirdi ki, cənab prezident bu qədər səbrin və təmkinin sahibidir. Və 3 ilin müddətində cənab prezident yumuşaq gücünə sərt gücün vəhdətini yüksək səviyyə təmin etdi. Və görüşücü zamanımız lazım, mən yekunlaşdırım. Buyurun, buyurun. Deməli, yumuşaq güc bəllidir. Diplomatiya, eko, fəallar və digər. Sərt güc, Fəruq əməliyyatı, 22. sentyabr əməliyyatı. Bu, həm ermənilərə, həm onları himayə edənlərə, həm də Rusiya kifayət qədər nəticə çıxarmağa imkan verdi. Və mahiyyət etibarilə, deməli, 24 saatlıq antiterror tədbirləri kimsənin gözləmədiyi ciddi nəticələr verdi. Və artıq burada ola bilsin ki, Rusiya ilə Ermənistanın bugünkü münasibətləri və o münasibətlərin məntiqindən doğan neytrallıq da haradasa rol oynaya bilər. Lakin həlledici sözü bir daha təkid edirəm. Qəhrəman silahlı qüvvələrimiz və cənab prezidentin qətiyyəti Putini reallıqla barışmağa məcbur etdi və beləliklə şair müəllimin də söylədiyi kimi artıq onların Azərbaycanda öz missiyalarını yerini yetirmək deməli imkanları xeyirdirizdə məhsullaşdı. İndi o proses başlayıbdır. Sülh məramların getməsi çox da uzaqda deyil. Çünki əgər erməni əsilli insanlarla Azərbaycan xalqı arasında qarşı durma yoxdursa, münaqişə yoxdursa, deməli, sülh məramların burada nə işi var? Digər tərəfdən, əgər ermənilər Azərbaycan vətəndaşını qəbul edirlərsə, Azərbaycan vətəndaşı məsuliyyətli və ciddi bir dövlət öz vətəndaşına güllətməyəcək ki. Doğru. Deməli, belə olursa, onda sülh məramların burada yeri yoxdur. Cənab Polkovnik, 90-cı illərin əvvəllərində, 1-ci Qarabağ müharibəsində sizin döyüşdüyünüz və bizim ana və bacılarımızın, qardaşlarımızın qanına əli batan bütün canilər Bakıdadır. Hamısı da olmasa böyük bir qismi, əsas fiqurların böyük bir qismi Bakıdadır. Bu görüntüləri görəndə ilk nə fikirləşirsiniz? Biz bunu prinsip cəhətdən gözləyirdik. Bilirsiniz, mən heç vaxtı qələbəmizə belə deyək, həmişə inanan bir adamım və mənim ətrafımda olan insanlar da bilirlər ki, mən həmişə qələbəyə inanmışam və bilirdim ki, bu qələbə ilə nəticələnəcək. Və təbii ki, qələbə ilə nəticələnən də qarşı tərəfdə
həmən o siz deyən əli qana batanlar və s. və ilahi məsuliyyətə cəlb olunmalıdır. Niyə cəlb olunmalıdır? Çünki bütün bunlar qəflətən olan şeylər deyil. Siz bilirsiniz, mərhələ mərhələ, Fəzari Məhmud çox gözəl dedi. Cənab Prezident, hələ ulu öndərdə, sonra Cənab Prezident onun davamçısı olaraq, mütəmmadi olaraq mesajlarını verirdi. Bütün kürsülardan anladırdı, başa salırdı, nə gözləyə biləcək onu da deyirdi, xəbərdarlıq da edirdi, məsləhət də verirdi. Yəni, bu birdən bir qəfildən nəticə olsaydı, bu başqa məsələ. Ancaq ona qədər axı, Cənab Prezident deyirdi ki, beynəlxalq müəyyən bir normalar var, müəyyən bir yanaşmalar var, siz bunları pozursunuz, bunları belə eləyirsiniz, bunları, siz buna cavab verəcəksiniz. Və Cənab Prezident çox həmişə deyirdi ki, hamısı kim Azərbaycanın vətəndaşlarında əli qana batıbsa, hamısı cavab verəcək. Yəni, ona görə də mən düşünürəm, deyirəm ki, bu prosesi olacağını Cənab Prezident mütəmmadi olaraq onlara çatdırırdı. Ancaq ki, onlar qulaq asmırsa və yaxud bugün başqa, biz görürük hansı bir vəziyyətdə Azərbaycanın qarşısında baş əyirlərsə, bu o deməkdir ki, bu onların içindən gələn deyil. Bu onların, Azərbaycanın gücü təbii nəticəsində ki, onlar bu başa yayacaq. Biz onların başına yayacaq. Bəli. Onlar prins cinayətkardır. İstər beynəlxalq normalar çərçivəsində ona baxılsın, istər Azərbaycan qanunlar çərçivəsində onlar baxsın. Qanunlar ona görə yaranıb ki, onlar rəayət etməlidirlər və onları yerinə yetirməlidir. Əgər yerinə yetirilmirsə, kimliyindən asılı olmayaraq, onlar qanun qarşısında cavab verirlər. Ona görə də onlar bugün heç bir qanunla, belə deyək, onların qarşısını, onların cinayətkarlığını sıfıra çevirən heç nə yoxdur. Əsaslandıran heç nə yoxdur. Çünki beynəlxalq normalar çərçivəsində baxsaq, orada bütün bu müəddələr öz əksini tapır. Azərbaycan qanunların çərçivəsində baxsaq, orada da bu müəddələr özünü tapır. Deməli, bunlar nədir? Bir şey qalır, bunlar cavab verməlidir. Və təbii ki, cavab verəcəklər də və Azərbaycan qanunlar qarşısında lazım olan cəzanı da alacaqlar. Və düşünürəm ki, indi bu saat onlar artıq anlayırlar hansı dövlətlə barmaq sirkələmək istəyirdilər və nəticəsi də bizim dövlətlə barmaq sirkələnlərin axırı, aqibəti nə olursa. Və düşünürəm ki, bağışlayın mənim, və düşünürəm ki, bu proses gələcək illər üçün, Ermənistanın gələcək nəsili üçün də bir örnək olacaq ki, Azərbaycanla belə rəftar etmək olmaz. Sizcə başqa kimləri, həmin o tribunalarda danışanları, Bakının tribunalı gözləyir, başqa kimlər saxlanıla bilər və ümumiyyətlə bu proses hansı formada aparılacaq, necə cəzalandırmaq lazımdır bu qatil cinayətkarları? Bir də sonda axşam daha rahat yata bilirsiniz, Xocalının qisası alındı. Mən elə gəlir ki, mən yox, bütün xalqımız rahat alır, yatır. Çünki Xocalı bizim üçün hələ bir müqəddəs bir ocaqdır ki, müqəddəs bir addır ki, müqəddəs bir yerdir ki, harda ki, orada olan sakinlərin genosid vaxtında, erməni vəhşiliyi, soyqırım vaxtında onların səsi bəlkə də indiyə qədər də bizim hamımızın qulağında zingildir. Ancaq bugün artıq demək olar ki, əgər ora Azərbaycan ayağı artıq basılırsa, əgər orada bayrağımız asılırsa, əgər orada artıq Azərbaycan qanunları işləməyə başlayırsa, deməli onların səsi də getdikcə bizim qulağımızda azalacaq. Niyə? Ona görə ki, biz onların niyyətini, onların istəyini, onların ruhunu, bax, bu addımımızla, antiterror tədbirlərlə və sonraki addımlarımızla biz onların ruhunu şad etə bilmişik. O ki, qaldı cinayətkarlar və cinayətçi cəzaya. Cinayətkarlar, mən bilirsiniz, düşünürəm ki, indi bu saat yeni-yeni adlar ortaya çıxacaq. Çünki bu istintaqdır və o siyahilər də daha da dəqiqləşdiriləcək və o vəzifəli şəxslərin cavabdehliyi də və cinayətdə iştirak etdiyi də, cinayət məsuliyyətinin ağırlığı da məhz bu proseslərdə, mən indi bu saat hüquqşünas deyiləm, hakiminsə adını çəkim və s. Ancaq
ad çekmekle de siyahı büyüyecek. Ad çekmekle de kurtarmak olmayacak. Çünkü artık 300 nəfərin olması siyahisini başprokuror artık söyleyip. Ona göre ben düşünürüm ki, ben sadece düşünürüm ki, o siyahinin sayı getdikçe artıracak. Çünkü biz lazım olan istintak zamanı məlumatlar alacak. Fəzal müəllim, 90-cı illərin əvvəlləri müstəqillik, natamamlıq, daha sonra kiminlər tamamlaşdıq, tam olduq, bütövləşdik. Doğrudan geridə qaldı bütün bu Qarabağın ətrafında və başında olan qara buludlar. Tamamilə məsələ bitdi. Bir mənalı olaraq. Xatırlayırsa, cənab prezident hansısa bir platformada belə bir söz söylədi ki, biz məsələni elə etməliyik ki, gələcək nəsillər bir daha belə problem yüzləşməsin. Və bizim prezidentimiz heç zaman, heç bir halda, heç bir platformada təsadüfən, nəyinsə xatirinə söz deməyib. O dedik sözlərin hər birinin arxasında böyük məna, böyük hadisə və böyük hərəkət dayanır. Ona görə də əslində biz Azərbaycan xalqının iradəsini söykənən Müzəffər Ali Baş Komandanımız özünün formalaşırdığı qəhrəman silahlı qüvvələrimizlə 2023-cü ilin sentyabr ayının 20-sində dünya erməniliyinin tabutunun son mismarını vurdu. Bitdi məsələ. Əslində MİF də bitdi. Böyük Ermənistan MİF də bitdi. Əslində dünyada erməni məsələsi də bitdi. Əslində dünyada ermənilərin xarakterindən, məkrindən, hiləgərliyindən, satqınçılığından istifadə edərək ayrı-ayrı dövlətlərə qarşı ondan maşa kimi istifadə etmək ehtimalı da, imkanları da bitdi. Və mən deyərdim ki, xüsus olaraq özünü qədim, özünü sivil, özünü dünən ən mədəni və s. və iləxir etnos kimi təqdim eləyən ermənilər cənab prezidentin atmış olduğu addımlarla 44 günün müharibə ilə ondan sonra keçən 3 illəki addımlarla dünya miqyasında ifşa etdi. Və bəlli oldu ki, erməni qədər vəhşi, barbar bir etnos yoxdur. Ən azı cənab prezident əlin bir dəfə göstərdiyi baxır, elə ki, buradan böyük bir vəhşi bir tayfa keçib. Yəni, onlar işğal etmiş olduğu torpaqlarda bir binanın belə salamat qalması imkan verməmişlər. Bunu sivil xalq, hətta mən sizə deyim ki, orta əsrlər dövründə böyük imperatorlarda bunu etməyiblər. Tutmuş olduqları ölkələrdə, tutmuş olduğu yerlərdə o insanların yaşaması üçün imkanlar yaradıblar, yerlə yeksən etməyiblər. Böyük dəhşətli soyqırımlar bu şəkildə törətməyiblər. Çox nadir hallarda, məsələn, mən tarixdə rast gəlməmişəm ki, sivil insanlara, yəni əli silah tutmayan insanlara bu dərəcədə vəhşilər edilsin. Mənə belə bir tarix fakt bəlli deyil. Bu şəkildə. Xocalı soyqırım törətsin, o kəndlərin hamısını yerlə yeksən eləsin, insanlarını tonqalda yandırsınlar, gülləboran eləsinlər və dünya özünü də həm də sivil və qədim xalq kimi təqdim eləsinlər. Bu da məhv oldu. Artıq dünya erməniləri tanıdı və bundan sonra da tanıyacaqlar. Beləliklə, təkcə bizi yox, təkcə regionu yox, dünyanı hər zaman öz sırtıqları ilə, öz keşişlərinin ən müxtəlif illəri ilə, bütün tamaşaçılardan, hər kəsən üzr istəyirəm, özlərinin qadınları ilə əl alan erməni məsələsi bitdi. Həm də vicdanımız rahatdır artıq. Vicdanımız da rahatdır, ruhumuz da rahatdır. Əslində, Xocalı soyqırımə məzun qalan o insanların ruhu bugün rahatdır. Çünki onların doğrudan intiqamı alındı. İndi artıq Xocalıda Xocalıdan o soyqırımdan törəyən insanlar, qalan insanlar gedib orada yaşayacaqlar. Onların ruhuna dualar oxuyacaqlar orada. Onların ruhu heç şübhəsiz ki, artıq Xocalı azad olunan gündən çox rahatdır. Və bütövlükdə Azərbaycan bugün rahatdır. Və bütövlükdə Türk dünyası rahatdır. Biləsiniz ki, tarixdən bəllidir ki, ermənilər təkcə
Şimal Azərbaycanda bize karşı en müxtəlif tarixi məqamlarda büyük qırğınlar törətməyiblər. 1957-ci illərdə, 1918-20-ci illərdə sözünə gəlmə mənasında büyük itkilərə məruz qalmış. Məsələn, mən doğulduğum, böyüdüyüm Zəngəzur, Qarakəsə rayonunda bizim özümüzün kəndində, Şıxlar kəndində mənim ana babamın neçə demisi, qardaşı və s. neçə adam orada 18-ci ildə vəhşicəsini öldürülüblər. Zəngəzurda bir salamat kənd qalmayıb. Onların bir hissəsi Naxçıvana, bir hissəsi Laçına, bir hissəsi Cəbrailə. Müxtəlif istiqamətlərə qaçıb canlarını qurtarmağa çalışıblar. Bunu edən ermənilərdir. Bugün bu erməni etdiklərinin cavabını alır. Azərbaycan tərəfindən cavabını alır. Və hələ cavabını almaqda da davam edəcək. Biz bundan sonra onlara hər hansı bir silah tuşlamağa ehtiyacımız olmayacaq. Mənə belə gəlir ki. Artıq o bitib. Bundan sonra bizim silahımız dilimiz olacaq. Bundan sonra bizim silahımız gələmimiz olacaq. Bundan sonra bizim mübarizəmiz tribunalardan, ayrı platformalardan, onların vəhşiliyini, onların barbarlığını sübut eləyən sənədlərlə, argumentlərlə, faktlarla onların kimliyini biz bəşəriyyətə təqdim edəcəyik. Və o proses hələ gedir. Və ta o vaxta qədər ki, ermənilər dünya mediasında tamilə barbar, vəhşi bir etnos kimi tanısın. Bir hərbçi kimi prosesləri hər zaman hərbi tərəfdən şərh etmişsiniz və bir çox proqnozlar gerçəkləşib, bir çox məsələlərdə təfərrüatları izah eləmişik, təhlil eləmişik. Sizcə indiki proseslərin sürətinə, məzmununa və miqyasına baxdıqda ilin sonuna qədər sülh müqaviləsinin imzalanma ehtimalına qədərdir? Bilirsiniz, əgər siz bu sualı versəydiniz bir normal bir dövlətlə, normal bir xalqla, bağışlasınlar mənə bu sözü. Zahir müəllim çox gözəl onların xüsusiyyətini indi bu saat açıqladı. Yəni, insanlığa sıxışmayan addımlar, hərəkətlər son belə deyək, bizim antiterror tədbirlərinə kimi davam edən proseslər bu cavabı vermək üçün insan qarşısında gərək bir normal bir nəsə görməlidir. Bağışlayın məni bu sözümə, nəsə deyirəm mən. Ya kimisə görməlidir. Əgər dövlət başçısı bugün bir söz deyir, sabah başqa şey deyir, obruz gündür, vəbsi siz mənə başa düşmədiniz, mən başqa şey fikirləşirdim. Yəni bunlarla hansıdsa proqnoz qurmaq da ciddi çətindir. Və Dağlıq Qarabağ iqtisadi rayonunda aparan antiterror tədbirlərin əsas məqsədindən də biri odur ki, artıq sülh müqaviləsinin bağlanması üçün onlar üçün heç bir bahanə olmasın. Bəli. Çünki onlar həmişə bu prosesi məhz o regiona, bu regiona bağlayırdılar. Ancaq indi bu saat bu yoxdur. Nə var? Var kilometrajla qəbul olunmuş və dünən qol çəkilmiş Azərbaycanın ərazisi, Ermənistanın ərazisi və artıq şərti sərhəd, hansı ki şərti sərhəddən normal sərhədə keçməlidir. Və mən düşünürəm ki, bugün əgər sülh müqaviləsini masa üstündə qoysa, orada heç bir elə bir səbəb yoxdur ki, onu qol çəkməyəsən. Çünki bütün proseslər Azərbaycan-Ermənistan şərti sərhədində və bütün proseslər Azərbaycan-Ermənistan sərhəddən o yana gedir Ermənistan tərəfə. Çünki Azərbaycan tərəfi, Fəzarı müəllim də dedi ki, bütün öhdəçilikləri yerinə yetirir və indiyə kimi də yerinə yetirib. Yerinə yetirməyən qarşı tərəfdir. Onlar düşünməlidir. Atəşkəsi bugün pozan və son pozması da atəşkəsin məhz kimin tərəfindən olub? Basar keçərdə. Yenə də ermənilər tərəfindən olub. Ona görə mən deyirəm ki, bütün proseslər bizim şərti sərhəddən o yanadır. İndi qərarı onlar qəbul etməlidir. Mən sizə deyim ki, əgər düzdür, Fədar müəllim dedi ki, biz indi bu saat kürsülərdə onların kim onluğunu göstərəcəyik. Ancaq Azərbaycan ordu kim onluğunu, onlar kimdirsə öz yumruğu ilə göstərəcək. Çünki hər bir açan atışa biz adekvat cavab verəcəyik. Və əgər
bizim yaşayış məntəqələrə və dinc əhaliyə onların şərti sərhəddən və yaxud hardansa hansıdırsa ateş açılsa və bizim orada yaşayan sakinlərimizə, sərhəd boyu yaşayan sakinlərimizə təhlükə yaranarsa, Azərbaycanın haqqıdır ki, o təhlükəni həmən o yerdən uzaqlaşdırsın və öz əhalisinin sərhəd boyu təhlükəsizliyi təmin etsin. Və bundan nə irəli çıxır? Deməli, Azərbaycan əgər onlar ipə sapa yapmasa və yaxud lazım olan nəticələr çıxartmasa və yaxud yenə də hansıdırsa agresiv və yaxud hansıdırsa təxribatlar törətmək istəsə, Azərbaycan adekvat cavabı artıq sərhəddən o yana olacaq və bu işğal məqsədi daşımır. Bu təhlükəni Azərbaycan əhalisindən, dinç sakinlərindən uzaqlaşdırmaq məqsədi daşıyır. Ona görə ki, hər bir dövlət öz sakinlərini, öz yaşayış məntəqələrinin təhlükəsizliyi təmin etməlidir. Hansı formada təhlükəsizlik təmin edəcək, hansı üsullarla edəcək, bu artıq dövlət özü qərar qəbul edir yaranmış vəziyyətə və ola biləcək təhlükələrə qarşı. Mənim bununla bağlı çox xüsusi bir şeyim var, deməli fikrim var. Biz sülhün o qədər tələsməyə ehtiyacımız yoxdur. İşimizi görmüşük. Azərbaycan özünün ərazi bütövlüyünü təmin edib 2023-cü ilin 23 aprel ilə. Azərbaycan özünün ərazisində suverenliyini təmin edib 2023-cü ilin 20 sentyabrına. Bütün sərhəd boyu, şair müəllim onu çox yaxşı bilir, Azərbaycanın qəhrəman silahlı qüvvələri Azərbaycan sərhədlərini həm qoşunlarımız, həm də sərhəd qoşunlarımız sərkisi. Yüksək səviyyədə mühafizə edir, müdafiə edir. Oraya da biz sülh sazişi üçün çox da geniş təbliğat aparmamızın mənim üçün nə ehtiyacı yoxdur. O zaman, üzr istəmək, çox vacib məsələ toxunur. Buyurun. Biz indi növbəti addımları atmalıyıq ki, kommunikasiya açılmasın. Sülh sazişi bağlanana bir ancaq kommunikasiya açılmasından sonra, yəni Zəngəzur dəhlizin açılmasından sonra biz oturup sülh hakkında danışa bilərik. Onun da başqa. Oktyabr ayının 5-də, bu ilin oktyabr ayının 5-də Fransa, Almanya, Avropa İttifaqı, Paşinyan. Azərbaycan ərazi bütövlüyünün təmin edən o rəqəmə qol çəkdilər, düzdür. Ermənistan ki, qol çəkdimi? Azərbaycan qol çəkməyib. Azərbaycan yəni həmin rəqəm arxasında məsuliyyət daşımır. Niyə? Çünki Azərbaycanın bugün dövləti 1998-20-ci illərin varisidir. Biz o dövlətin bayrağından istifadə edirik, himnindən, gerbindən istifadə edirik, doğru? Onun bütün tarixi günlərindən biz qeyd edirik, yübileylərini keçiririk, medallarını və s. Deməli, sual olunur, bu dövlət havada yaranıb, oy bayraq havada olub, gerb havada olub, harada olub, torpaqda. Onun sərhədləri haradadır? Onun sərhədləri 114 min kvadrat kilometrdir. Onun 20 min kvadrat kilometrini Sovet Rusiyası Azərbaycan xalqının iradəsinə sökənmədən, hətta Azərbaycan dövlətinin rəyini nəzər almadan alıb verib Ermənistana. Biz o torpaqda iddialıyıq. Mən tarz kimi deyirəm. Böyle vətəndaş kimi deyirəm. O torpaqlar bizimkidir. Erməni oradan getməlidir. Yaxşı olar ki, o Ararat deyilən bir respublika var, 9 min kvadrat kilometr. Onu dünya o zaman 1920-ci ilin Versal sülh sistemində Azərbaycan da tanıdılar. Tanıdılar. 114 min kvadrat kilometrlə. Erməni də tanıdılar 9 min kvadrat kilometrlə. Hüquqi sənədlər var. O yine bir sülhə tələsməli deyilik. Dəyərli İsmail müəllim, çox hörmətli polkovnik. Biz işimizi görmüşük. Biz prosesi içərisində deyilik. Onun təşkilatçısıyıq, önündəyik. Bundan sonra Azərbaycan ancaq çalışmalıdır ki, Zəngəzur dəhlizi açılsın. Açılmırsa İran vasitəsini açacaq və Ermənistan da orada tamamilə qalacaq. Yenə bəlkə blokada şəraitində Rusiyada onun lazımı şəkildə cəzalandırma haqqında indən düşünür. Onların öz işidir. Və biz gələcəyə düşünməliyik. Gələcəyə. Və Qərb Azərbaycan
icmasının yaradılması da təsadüfi deyil. Şahbəlim, Qərb Azərbaycana qarşı ikili standartlar yürüdür. UNESCO psixologlar göndərir oradakı dırnaqarası Qarabağdan gedən qaçqınlar üçün. Avropa Komissiyası humanitar yardım üçün küllü miqdarda vəsait ayırmaq qərarına gəlir. Avropa Parlament Azərbaycana qarşı hansısa sanksiyalar tətbiq etmək üçün bəyanatlar verir və s. və ilaxır. Həm də təkcə Ermənistanla yox, onun arxasında duran bir neçə qütb və qüvvə ilə vuruşduq. Sizcə nə vaxtsa həmin o havadarları Ermənistanın növbəti revanşa hazırlaya bilər, belə bir ehtimal var indiki şəraitdə? Bilirsiniz, sizin bu sadaladığınız faktlar, bəzən Xəzər dənizində də durursan və o suyun, dalğaların qayaya çırpılaraq xırda bir, belə deyək, hissəciklərə bölünür. Və mən onu buna bənzədərdim. Çünki bu proses həmişə var. Ancaq Azərbaycan hələ bir qayadır ki, onu, əlbəttə, o öz yerindədir. Ancaq su gələb gedərdir. Ona görə də Avropa nə eləsə də, nə eləməsə də Azərbaycana, yəni öz məqsədlərinə nail olmaq ola bilməyəcək. Niyə? Ona görə ki, Azərbaycan işə haqq kişidir. Çünki Azərbaycan bütün addımları beynəlxalq normalar çərçivəsində həyata keçirilir. Və Fəzair müəllim də burada qeyd elədi, cənab prezidentin müdrik diplomat olması, ondan o qanunları hamısını çox gözəl bilir və bilir harada, neynəmək lazımdır. Ona görə də mən düşünürəm ki, bugün hansıdırsa Avropada müəyyən bir şəxslər aydındır ki, onlar bunu Ermənistanı istəyərək eləmirlər. Aydındır ki, onlar bunu eləyəndə Ermənistan xalqı haqqında düşünmürlər. Öz maraqları. Onların öz maraqları var, seçkilər var və s. və ilahi. O ki, qaldı hansıdırsa revanş. Revanş üçün hansıdırsa, yəni göstəricilər olmalıdır. Əlbəttə, birinci göstərici iqtisadiyyət. Kim deyər ki, bugün mənə ki, Ermənistanın iqtisadiyyatı sabah Azərbaycanın iqtisadiyyatından güclü ola bilər? Belə bir adam tapılmaz. Nüfuz. Kim deyə bilər ki, bugün 2 milyon və yaxud nə qədər orada olan ermənilər Azərbaycanı nüfuzda adlaya bilərlər? Heç kim bunu deməz. Azərbaycan qələbə çalan ölkədir. Onların hələ bəlkə də bir neçə nəsilə bəs olacaq bizim 44 günlük müharibədə yumruğumuzun təsiri. Mənəvi psixoloji cəhətdən onlar sınmış bir qurumdur. Əgər hərbi qurumdursa, sınmış bir qurumdur. Və cəmiyyət də sınmış. Bəli, cəmiyyət də bir sınmış bir cəmiyyətdir. Yəni o mənada demək istəyirəm mən. Təbii ki, sabah əli tutan cəmiyyətin üzvləri olacaq. Bu cəhətdən də onlar təbii ki, bunu edə bilməyəcəklər. Digər tərəfdən hərbi sənaye kompleksi də heç olmayan, heç nə istihsal eləyə bilməyən və hardansa nədsə verməklə silahlı qüvvələrini qaldırmaq istəyən indi hansısa formada, o da mən sizə deyim nəyə görə. Çünki generalitet onların dövlət qarşısında məsələ qoyub ki, yaxşı, siz silahlı qüvvələrimiz varsa, ordu varsa, deməli bu ordunun nə etsə olmalıdır da, nə texnikası fərli var, nə heç nəyə yox var və indi bu saat sadəcə onu komplektləşdirmək üçün hansı da addım atılır. Ona görə mən deyirəm ki, yox, yox, bir də deyirəm yox. Fəzamə, Milli Məclis Avropa Parlamentinin qərəzli qətnaməsini qınadı və rədd elədi. Ümumiyyətlə, Avropa və Qərb haqqında dediyimiz fikirlər, sizin əlavələriniz nədir? Bu proseslərin sonu nəyə doğru gedir? Avropa ümumiyyətlə bizim qazımızdan qızınan Avropa üzü qışa doğru gedir. Düşünməli deyilmi Azərbaycana münasibətləri və normallaşdırmaq? Əslində, Avropa parlamentinin bu qətnaməsi bütün Avropanı ehtiva etmir. Mən düşünürəm ki, elə düşünmək lazım deyil bu. Yox, təbii ki, konkret ölkələr, parlamenti bizim Avropanı əhatə edir, onun fikrinin ümumiləşmiş bir bəzi qütblər və ölkələr. Orada əsas həll edici mövqeyi tutan Fransadır, Fransız deputatlardır və Fransanın təsiri altında olan təşkilatlar və dövlət Belçikadır, Hollandiyadır və eyni zamanda elə ölkələr var ki, orada erməni diasporunun formalaşdırdığı lobbylər var, siyasətçilər var, onları deməli, kongresmen, deputat və s. seçən, ona pul qoyan, kömək eləyən ermənilər var ki, onların da sifarişlərini yeni yetirlər və s. Bu cür qətnamələr birinci deyil və sonuncu da olmayacaq. Lakin bu cür qətnamələrin hər hansı
ne hüququ ne de faydalı gücü var. Sadece öyle bir kağıt parçası kimi münasibetli. Beyanat verdiler, qətnamə kabul ettiler. Bundan da gedib ermənilərin karşısında diyecekler, onları yine de imkanlarından bərinəcəklər ve diyecekler ki, getirin, başlayalım, sonra da başlayalım. Ona göre de bizim faaliyetimiz için, bizim bundan sonra işimizin daha yüksek seviyede kurulması için bu cür qətnamələrin, beyanatların hiçbir təsiri yoktur. Yaddan çıxarmayaq ki, bugün Azərbaycan güclənən, çok büyük perspektiv olan həm millətdir, həm də dövlətdir. Bugün unutmaq olmaz ki, bugün Azərbaycanın Türkiyə kimi müttəfiqi var. Bugün unutmaq olmaz ki, artıq Türk dövlətləri təşkilatının formalaşması prosesi gedir. Bəli. Harca 200 milyondan çox əhalisi olan, böyük iqtisadi potensial olan, çağır məlum demişlər, iqtisadi potensial çox vacib şeydir. İnsan potensialı olan, digər resursları olan bu etnos Ermənistanın müqayisədə təsəvvür olunmaz böyük üstünlüyə malikdirlər. Və nəhayət, mən bir tarixçi olduğum için istərsəm tarixi faktları da bəzən önə çəkməyə vacib edirəm və bitirirəm. Ermənilər göstərin ki, hər hansı bir dünyada bir normal dövlət yaradıblar. Normal bir imperiya yaradıblar. Azərbaycan bu Türk dövləti, Türk xalqı, Türk etnosu dünyaya 7 imperiya verib. Onlarla dövlət verib. Və yaşadığı ərazidə bütün xalqlarla, dostcasına, qardaşcasına, eyni soyun kökün adamlar kimi, eyni soyun kökün insanları etnos kimi davranıblar. Bugün Azərbaycanı götür. Azərbaycanda Türklərdə, Ləzgilərdə, Talışlarda, Kürtlərdə eyni məsləkin, eyni düşüncənin, bir atanın, bir ananın övladı kimi davranırlar. Baxın görün müharibədə. Fərq var idi ki, hətta Rusa qədər ondan sonra, hətta Ukrayna qədər, bəli. Hamısı Azərbaycan üçün döyüşürdü, vətən üçün döyüşürdü. Çünki Azərbaycan belə bir vətəndaş yetişə bilib, Azərbaycan cəmiyyəti bugün özünün bütövlüyünü bütün dünyaya təqdim edib. Bu çox böyük gücdür, inanın. Azərbaycanın bu cəmiyyətin gücü ondadır ki, bu taliyinat bir ölkədir. Burada fərqi yoxdur ki, bu Türkdür, bu Ləzgidir, bu Talış. Bəli, multikultural dövlətik. Belə şey yoxdur. Yəni, heç birimizdə, düşüncəmizdə, davranışımızda, hərəkətimizdə, münasibətlərimizdə yoxdur. Yoxdur, qaynayıb qatışmış, ona qız verib, ona gəlin, gəlin və s. və ilə axır. Və beləliklə, Azərbaycanın çox böyük gələcəyi var. Ermənistan isə çökməkdə olan bir dövlətdir, çökməkdə olan bir etnosdur. Çox sağ olun, müsahibəyə vaxt ayırdığınız üçün və studiyamıza gəldiyiniz üçün. Qeyd eləyək ki, qonaqlarımız parlamentin deputatı, milliyyətvəkili Fəzalı Xamalı və ehtiyatı olan polkovnik, hərbi ekspert Şair Ramaldanov idi. Bəli, həftənin sonuncu təhlil axşamında studiyada mən idim. Sıravi İsmail Yaşıroğlu, sözünüzü və özünüzü qoruyun. Salamat qalın.